İşıqları yandırıb yatmaq sağlamlıq üçün zərərlidir. İşıq melatonin hormonunun istehsalını pozur, yuxunun keyfiyyətinin pisləşməsinə səbəb olur və bu orqanizmdə bir çox prosesləri pozur. Qaranlıqda yuxuya getmək və oyanmaq da daxil olmaqla bir çox bioloji funksiyaları tənzimləyən melatonin hormonunun istehsalını stimullaşdırır. İşığı yandırmaq isə əksinə melatonin istehsalı pozulur. Bu hormonun səviyyəsi gecə saat 2-4 arasında yüksəlir və səhər saat 8-9-da tədricən azalır. İşıq bu prosesləri bloklayır, bu da yuxu cədvəlini pozur və gecə yuxusuzluğuna səbəb olur. Mütəxəssislər hər gün həftə sonları da daxil olmaqla eyni vaxtda yatıb və oyanmağı, yataq otağının tamamilə qaranlıq olmasını və elektron cihazları yatmazdan əvvəl özünüzdən uzaqlaşdırmağı məsləhət görür.